Hər birinizi salamlayıram, əziz kimya sevərlər və kimyadan imtahanı hazırlaşan abituriyentlər. Bugünkü dərsimiz alkanların alınması fiziki və kimyəvi xassələridir. Alkanların alınmasında ən məşhur Wurst reaksiyaları var. Birinci növbədə onun haqqında geniş bir məlumat vermək istəyirəm. Testdə də demək olar ki, məsələ həlləri müxtəlif suallarda Wurst reaksiyaları qarşımıza çox çıxır. Wurst reaksiyalarını ümumi şəkildə belə deyə bilərik. Monohalogenli törəmələrin üzərinə, yəni radikalla bir dənə halogenin birləşməsi deməkdir. Monohalogenli törəmələrin üzərinə natrium gəldikdə, bu zaman alkan və duzun alınmasıdır. Ümumi şəkildə Wurst reaksiyalarını belə yaza bilərik. Məsələn, radikalı R qəbul edək. Məsəl üçün, R xlor. Üstə gələk natrium. Bu zaman radikal, R radikalı özü-özü ilə birləşir, alınır R, R. Bir də alınır, natriumla da xlor birləşir, alınır natrium xlor. Və burada fikir verirsiniz, R 2 dənədir. Onda burada bir 2 yazırıq, əmsal bərabər olması üçün. Onda natrium xlorun da qarşısına 2 yazmalıyıq, natriumun da qarşısına 2. Deməli, burada bax, bu ümumi Wurst reaksiyasına əsasən bir neçə reaksiya yazaq. Məsələn, deyək ki, CH3 xlor, üstə gələk, natrium. Yuxarıdakı tənliyə baxdıqda, bizim burada R-in yerində metil radikalı dayanır. Metil radikalı özü-özü ilə birləşir. Baxın, CH3, CH3 və natrium da xlorla birləşir, alınır natrium xlor. Və burada, əgər bunları biz əmsallaşdırsaq, fikir verin, CH3 2 dənədir burada. Bura bir 2 yazırıq. Bu zaman natrium xlorun da qarşısına 2 yazmalıyıq. Natriumun da qarşısına 2 yazmalıyıq. Wurst reaksiyalarında, bax bu ən sadə bir Wurst reaksiyasında nələri deyə bilərik? Deməli, Wurst reaksiyalarında, məsələn, karbonun oksidləşmə dərəcəsi, məsələn, dəyişir. Dəyişən və dəyişməyən görək nələrdir? Karbon, çünki, baxın, əgər burada karbon hidrogenlə xlorun köməyi ilə oksidləşmə dərəcəsini tapsaq, hidrogen müsbət 1, xlor mənfi 1. Bilirik ki, mürəkkəb maddələrdə oksidləşmə dərəcəsinin cəmi 0 olmalıdır. Onda hidrogen müsbət 3, mənfi 1, karbonun oksidləşmə dərəcəsi mənfi 2-dir. Alınan alkanda isə hidrogenlərin köməyi ilə biz karbonun oksidləşmə dərəcəsini taparıq. Görürsünüz ki, karbonun oksidləşmə dərəcəsi dəyişir. Ancaq hidrogenin oksidləşmə dərəcəsi dəyişmir. Başqa nə dəyişir? Məsələn, zəncirin uzunluğu, Wurst reaksiyaları zamanı zəncirin uzanması baş verir. Bax, topluda da suallar var ki, hansı reaksiyada zəncirin uzanması baş verir? Cavab, Wurst reaksiyaları olur ki, zəncirin uzanması baş verir. Sonra, karbonun hibridləşmə vəziyyəti görək dəyişir, yoxsa yox? Dəyişmir, çünki monohalogenli törəmələrdə də karbonun oksidləşmə dərəcəsi, deməli, SP3-dür. Alınan alkanda da SP3-dür. Deməli, hibridləşmə vəziyyəti dəyişmir. Və bu eyni alkil, yəni eyni monohalogenli törəmədən alınan alkanda həmişə düz sayda karbon atomu alınır və simetrik olur. Tam yarı hissəyə bölünür də, simetrik olur. Və indi bu reaksiyadan başqa Wurst reaksiyalarında yazaq. Məsələn, etil, bu dəfə halogeni brom yazıram. Etil bromid. Bunun üzərinə indi natrium gəlsək, yuxarıdakı kimi, biz əvvəlcə alınan maddəni yazmadan Wurst reaksiyasını müəyyənləşdirəndən sonra reaksiyaya daxil olan maddələrin qarşısına bir 2 yaza bilər. Bu zaman radikalımız etil daxil. Etil özü-özü ilə birləşir. Həməşə, birinci baxın, mən broma qədər olan, yəni radikalı yazıram, saxlayıram, fikir verin. Sonra isə onun güzgüdə əksini yazmaq lazımdır. Baxıram ki, bax, bu CH2-nin qarşısında nə olar? CH2-nin güzgüdə əksi CH2. Baxıram, CH2-nin sol tərəfində metil var. Eyni, bax, bu CH2-nin sol tərəfində nə varsa olduğu kimi köçürürəm. Deməli, burada yazıram CH3. Həqiqətən də fikir verirsiniz, uşaqlar. Cüt sayda karbonu olan alkan alındı və tan yarı bölünür, simetrik olur. Və
Bir de natrium bromid alınır. Sonra başka birindeyek. Mesela bu defa formülü yazmıram. Monohalogenli törəmənin adını yazıram. Fərqli olsun. Mesela deyə bilər ki 2 xlor butanın üzerine natrium geldikdə hansı alkan alınır? 2 xlor butanın biz açıq şəkildə formulunu yazaq. Həmişə yazanda ne inirsiniz? Butan 4 dənə karbon deməkdir. Deməli 4 dənə karbon çəkirsiniz. Baxırıq ki xlor hansı karbona birləşib 2-yə. 2-yə bir dənə xlor birləşdirirsiniz. Və bunun hidrogenlərini yazırıq. Keçən dərsimizdə də demişik necə yazmaq lazımdır. Artıq bu oldu 2 xlor butan. İndi bunun üzərinə natrium gəlsək, Wurs reaksiyasında yuxarıda kimi siz xlora birləşən radikalı olduğu kimi yazırsınız. İndi fikir verin. Yuxarıda dediğimiz kimi bunun güzgüdə əksi. Baxırıq ki CH'in karşısında nə durar? CH. İndi yuxarıdakı CH'in baxıram ki sol tərəfində metil var. Aşağıdakı CH'in da sol tərəfinə metil yazıram. Baxıram ki CH'in sağ tərəfində CH2, CH3 var. Həmən bu CH'in da sağ tərəfinə bax bu cür birləşdiririk. Və bunu təkrar üçün, məsəl üçün soruşsaq ki, adını müəyyən edin, beynəlxalq sulla. Biz keçən dəfə demişdik ki, alkanları beynəlxalq sulla adlandıranda ən uzun zəncir seçirik. Görək, hansı karbonun hansı ucundan digər ucuna qədər daha uzun zəncir olar. Fikir verin. Baxın, buradan əgər başlasaq, 1, 2, 3, 4, 5, 6, deməli, ən uzun zəncirdə 6 karbon atomu var. İndi deyək ki, buradan başlayıb nömrəliyirik. Və fikir verin. 3 və 4-də metil radikalı var. Olur adı. 3, 4 dimetil ən uzun zəncirdə 6-ya da heksan deyilir. Olur heksan. Bax bu qaydadır. İndi bu sualın tam tərsindəyik. Məsələn, alınan alkanın adım verər. Soruşar ki, hansı monohalogenli törəmənin natriumla reaksiyasından alma olar. Məsələn, deyək ki 2-3 dimetil butan almaq üçün hansı monohalogenli törəmənin üzərinə natrium gəlmək lazımdır? Yenə də bax bu alınan alkanın quruluş formulunu yazmalıyıq. Butan 4 dənə karbon deməkdir. Deməli 4 dənə karbon yazırıq. Və baxırıq ki, 2 ilə 3-də metil var. 2-yə bir dənə metil birləşdiririk. 3-ə də bir dənə metil birləşdiririk. Və digərlərinin hidrogenlərini yazsaq, bax, deməli, bizim 2-3-də metil butanın formulu budur. İndi bu formulu yazandan sonra tan yarıya bölürük. Bax, buradan tan yarıya bölsək, görürük ki, yarı hissədə hansı radikal verir? Həmən onu indi ayrıca yazaq. Baxın. Deməli, tən yarısında, bax, bu radikalıymış. Bu radikalı da biz keçən dərsimizdə demişdik ki, adı nədir? İzopropil. Və gətiririk, bura xlor yazırıq. Deməli, 2-3 metr butan almaq üçün, bax, bu maddənin üzərinə natrium gəlmək lazımdır. Bunu da adlandırsaq, 1-2-3, 2 xlor propan. Deməli, 2 xlor propanın üzərinə natrium gəlməli idi ki, 2-3 metil butan almaq olar. Sonra alkanları, bizim bax bu Wurs reaksiyaları eyni alkil halogenlikdən üzərinə natrium gəlməklə alınması idi. Bir də var ki, müxtəlif alkil halogenliklərdən alınması. Məsəl üçün, bax, deyək ki, CH3 xlor, bir də deyək ki, CH3CH2. Bax, bu iki dənə monohalogeni görürsünüz, fərqlidir. Birində metildir, birində etir. Bax, bunların üzərinə natrium gəlsək, bu zaman 3 müxtəlif alkan alınır. Bunu necə bilirik? Birinci radikal
özü özüyle birleşir, bayağıçı kimi. Metil özü özüyle birleşir, olur CH3, alınır etan. Sonra birinci radikalla ikinci radikal, yəni metinle etil birleşir. Birinci, baxın, metil yazıram, birinci radikalı yazdım. İndi, bax bu etili yazanda, gətirib, bax bu deməli CH2, CH3. Həməşə birləşdirəndə xlor hissəsinə birləşdirmək lazımdır. Bəzən bunu birləşdirəndə bu hissəsi, bu hissəsi kənarda qalmalıdır. Bu hissəsinə birləşdirməliyik. Üçüncü alkan isə, bax bu etilin öz-özü ilə birləşməsindən alınır. Məsələn, birinci etili olduğu kimi yazırıq. Baxın, etil. İndi bunun güzgüdə əksi. Baxırım, bu CH2-nin güzgüdə əksi CH2-dir. Baxıram ki, bu CH2-nin solunda metil var, bunun da sağında metil olar. Baxın, bu qaydada. Və başqa birində deyə bilərik buna aid. Məsələn, deyək ki, baxın, bu birləş monohalogenini törəməklə deyək ki, bax, bu monohalogenini törəmənin üzərinə natrium gəlirik. Bu zaman birinci radikal özü özü ilə birləşir. Birinci özün yazaq. Fikir verin. Baxın, bu da izopropil radikaldır. Xlora qədər yazdım. İndi həmin radikalın güzgüdə əksini yazıram. Baxın, bu CH-ın qarşısına bir dənə CH yazıram. Baxıram ki, bu CH-ın, baxın, sol tərəfi metildir. Bunun da sağ tərəfinə metil yazıram. Baxıram, bu CH-ın aşağısı metildir. Bu CH-ın da aşağısına metil yazıram. Birinci alınan alkan budur. Sonra birinci radikalla ikinci radikalı birləşdirirəm. Bu izopropildir, xlora birləşən. Bu isə üçlü butildir. İndi birinci yenə izopropili yazıram. Bu oldu bizim izopropilimiz. İndi eynisin, baxın. Gətirib, bax, bu xlora birləşən bu karbonu yazıram. Baxırsınız, bu karbonun ətrafında 3 dənə metil var. Həmin bu karbonun da ətrafına 3 dənə metil birləşdiririk. Deməli, bax, alınır bu alkan. Bir də üçüncündə, bax, bu üçlü butil radikalı özü-özü ilə birləşir. Birinci özün yazaq. Bax, bu oldu üçlü butil. İndi bunun güzgüdə əksini yazıram. Bax, bir dənə S. Bax, bu S-nin güzgüdə əksidir. Bu S-yə baxırıq ki, ətrafında 3 dənə metil var. Onda, bax, bu S-nin də ətrafına 3 dənə metil birləşdiririm. Bax, bu qaydada vürs reaksiyalarını biz yaza bilərik. İndi keçək alkanları görək başqa hansı üsullarla almaq olar. Alkanları almaq üçün, məsələn, doymuş karbon turşularının duzlarının üzərinə qələbi gəlməklə. Məsələn, biz karbon turşularını, doymuş karbon turşularını keçəndə, məsələn, bax, bu doymuş karbon turşusunun duzudur. Bax, bunun üzərinə natrium OH gələr isə, bu zaman necə olur? Baxın, deməli, CO natrium, bax, bu hissə var, ha? Bax, bu hissədən qələbinin hidrogenə qədər hissəsi birləşir. Natrium, bax, buradakı içəri natrium 2 karbon O3-ü əmələ gətirir. Bax, o kənarda qalan CH gəlir radikala birləşir. Radikala birləşir olur CH4. Üstə gələk. CH3-ünə, deməli, dedik ki, bax, bu dairəyə aldığımızın içərisi də natrium 2 karbon O3-ü verir. Başqa birini desək, məsələn, məsələn, bax, burada da yenə yuxarıdaşı kimi, bax, bu hissəni dairəyə alırıq. Deməli, kənardakı hidrogen gəlir, bax, bizim etil radikalımızda, bax, bu gət CH2-yə birləşir. Olur CH3, CH3. Deməli, dairəyə aldığımızın içərisi isə
natrium 2 karbon oytu əmələ gətirir. Bu qaydada da biz alkanları ala bilərik. Ve başka məsəl üçün metanı CH4-ü almaq üçün alüminium karbidin üzərinə su gəlməklə almaq olar. Bu zaman alüminium OH3 və CH4 alınır. Bir də bir bəyax Wurtz reaksiyalarını demişdik. Wurtz reaksiyalarında yadınızda saxlayın ki, metanı almaq olmur. Yəni CH4, məsələn testlərdə var ki, Wurtz reaksiyası ilə alına bilməyən alkan olsa da bilin ki, söhbət alkandan gedir, metandan gedir. İndi keçirik alkanların fiziki xassələri. Alkanların fiziki xassələri asandır. Ümumiyyətcə fiziki xassələri dedikdə nələri bilməliyik? Alkanlar ümumiyyətcə suda həll olmur. Alkanların molyar kütləsi artdıqca ərimə və qaynama temperaturu artır. Molyar kütləsi artdıqca. Molyar kütləsi artdıqca alkanların karbonu kütlə payı artır, hidrogeni kütlə payı azalır. Məsələn, bunun misal üçün, əgər biz ayrı-ayrıqda CH4 ilə C2H6-da karbonların oksidləşmə dərəcələrini tapsaq, burada məsələn karbon 75%-dir, burada 80%. Fikir verirsiniz, karbonu sayı artanda karbonu kütlə payı artır. Amma hidrogeni kütlə payı burada 25%-dir, burada 20. Görürsünüz, karbon sayı molyar kütlə artanda hidrogeni kütlə payı azalır. Alkanların deməli birdən karbon sayı 1-4 aralığı qaz halında olur. 5-dən 15-ə qədər maye, 15-dən yuxarı bərk halda olur. Alkanların bir də izomer olan alkanlarda qaynama temperaturları bir-birindən fərqlənir. Məsəl üçün, izomeri olan, deyək ki, pentanın, M-pentan yazıran birinci, M-pentan şaxəsiz quruluşlu deməkdir. Və bunların hidrogenlərini yazaq. Baxın, indi bunun izomerlərini yazıram. 5 dənəni, əsas zənciri 4 eləyirəm. Ortadakı karbonun birinə metil birləşdirirəm və hidrogenlərini yazıram. Bir də əsas zənciri qısaldırıq, 3 eləyirik. Ortadakı karbona 2 dənə metil birləşdirirəm. Bax, bu oldu bir-biri ilə izomer. Əgər, bax, bunların qaynama temperaturlarını müqayisə eləsək, deyək ki, ABC həmən bu izomerlərin qaynama temperaturudur. Qaynama temperaturu şaxələnmə artdıqca qaynama temperaturu azalır. Onda burada ən böyük adı, çünki şaxəsizdir, fikir verin. A böyükdür B-dən. B də böyükdür C. Bu müqayisəni yadınızda saxlayın. Ancaq izomerlər üçün deyir ya. Əgər mən birincində fikir verim. Karbonun sayını birini azalsam, artıq bu bunlarla izomer olmadı. Fikir verin. Burada 4 karbon var. Bu ikisində 5 dənə. Onda əksinə. A burada ən kiçik olur. Çünki axı bayaq dedik ki, karbon sayı artdıqca qaynama temperaturu da artır. Onda bunun emeri ən kiçik olduğu üçün kiçikdir. Yalnız izomerləri bax şaxələnməyə görə qaynama temperaturlarını müqayisə eləyə bilərik ki, topluda da buna aid suallar var. Alkanların fiziki xassələri bura qədər. Sonra alkanların kimyəvi xassələri. Alkanlar ümumiyyətcə doymuş karbohidrogenlər olduğu üçün birləşmə reaksiyalarına daxil olmur. Yəni onlar özlərinə hidrogen birləşdirə bilmir, çünki pir abitəsi yoxdur. Məsələn, hidrogen halogenitlər, məsələn, H-xlor, H-brom, H-yod və s. bunları birləşdirə bilmir, su birləşdirə bilmir. Yəni, bir sözlə, alkanlar birləşmə reaksiyalarına daxil olmur. Bəs hansı reaksiyalara daxil olur? Məsələn, izomerləşmə, əvəz etmə, yanma reaksiyalarına, parçalanma reaksiyalarına daxil olur. Bunlara bir-bir baxaq. Məsələn, izomerləşmə deyəndə biz demişdik ki, alkanlarda izomerlik butandan başlayır. Məsələn, biz M butan çəksək, məsələn, CH3, CH2, CH2, CH3. Bax, bu normal butandır. Və ox işarəsi qoyub. Alüminium xlorid. Yadınızda saxlayın. Oxun üzərində alüminium xloridə fikir verin. Bax, bu katalizator görəndə bilin ki, alkanın izomerləşməsini göstərir. Bu zaman, baxın, əsas zənciri qısaldırıq, 3 eləyirik.
Ortaya bir dənə karbon metil birləşdirir və digərlərində hidrogenlərin yazar. Baxın, bu oldu izomerləşmə reaksiyası. Sonra alkanlar dedik ki, əvəz etmə reaksiyalarına daxil olur. Məsələn, əvəz etmə reaksiyalarına elə halogenlərindən misal göstərək. Məsələn, metanın üzərinə xlor gəlirik. Bu zaman əgər 1 mol xlor birləşdiririksə, deməli bir hidrogen əvəz olunur alkanla. Alınır CH3 xlor. Bir də fikir verin. Həmin əvəz olunmuş hidrogenlə digər xlor birləşir, alınır H xlor. Və yaxud CH4 üstə gələ 2 mol xlor 2. Bunun məsələn hansı üzvü birləşmə alındığını tapmaq üçün nə edirsiniz? Baxın. Burada 4 dənə xlor atomu var. 4 xloru yarıya bölürük. Deməli, yarısı hidrogenə əvəz eləyir alkanla. 4 dənə xlorun ikisi əvəz eləyəcək hidrogen. Onda 2 hidrogen əvəz olunanda alınır CH2 xlor 2. Bir də 2 mol H xlor alınır. Bu qaydada, məsələn, CH4 üstə gələk 3 mol xlor 2. Baxın, 3-ü 2-yə 6 dənə xlor atomu var. 6 xloru yarıya bölsək 3 xlor eləyir. Deməli 3 dənə hidrogen əvəz olunur. Yarısı hidrogeni əvəz eləyir. CH xloru 3. Yarısı da həmin əvəz olunmuş hidrogenlə birləşir. 3 mol H xloru alınır. Məsələn CH4-ün üzərinə 4 mol xlor 2 gələriksə, fikir verin 4-ü vururuq 2-yə 8 xlorun yarısı 4 dənə xlor 4 hidrogen əvəz elinir. Yəni tam əvəz olunur. Karbon xlor 4 və 4 molda H xlor alınır. Məsələn, indi etanın üzərinə CH6-nın üzərinə desək ki 4 mol xlor 2 gəlinir. Bundan reaksiyanı tamamlamaq üçün baxın, bayaqçı dediyim qaydada 8 dənə xlor var. 8 dənə xlorun yarısı hidrogeni əvəz eləyir. 4-ü əvəz eləyəndə onda olur C2H2 xlor 4. Fikir versin, 6 dənə hidrogeninin 4-ü əvəz olundu. İkisi qaldı. Və 4 dənə də 4 molda H xlor alınır. Bu qaydada biz əvəz etmə reaksiyalarını yaza bilərik. Və alkanların halogenlərlə bax bu cür əvəz etmə reaksiyaları radikal mexanizmlə gedir. O radikal mexanizmi dedikdə nəyi nəzərdə tutur? Məsələn, deməli xlor molekulu parçalanır xlor atomlarına və xlor atomlarının hərəsinin bir dənə cütləşməmiş elektronu olur. Və həmin xlor, məsələn CH4-dən bir dənə hidrogeni özünə birləşdirir. Bilirsiniz ki, alkandan da bir dənə bax buradan hidrogen qopanda CH3 radikalına çevrilir və alınır H xlor. Həmin radikal isə digər, məsələn bax bu xlorların biri gəldi, hidrogeni özünə birləşdirdi H xlor. Digər xlor da gəlir, həmin bax bu radikala birləşir. CH3 üstə gələk xlor, alınır CH3 xlor. Bax bu mexanizmdə radikal mexanizmi deyilir. Sonra alkanların yanma reaksiyaları. Bilirik ki, yanma dedikdə üzərinə O2 gəlir. Ümumiyyətcə üzvü maddələr, karbidrogenlər yandıqda karbon qazı və su alınır. Alkanların bilirik ki, ümumi formulu CnH2n+2 üstə gələk oksigen, alınır karbon qazı və su. İndi bunu necə əmsallaşdırırıq? Fikir verin. Burada karbonun sayı n olduğu üçün alınan karbon qazının qarşısına bir n yazırıq. Hidrogenin sayı 2n+2 olduğu üçün suyun qarşısına görə nə yazsaq 2-yə vuranda bax bu 2n+2-ni verər. Deməli onda suyun qarşısına yazarıq n+1. Həqiqətən də fikir verin. n+1-i 2-yə vuranda həmin bax buradakı hidrogenin indeksi verir. İndi keçək oksigeni əmsallaşdıraq. Deməli, oksigeni əmsallaşdıranda burada karbon qazın qarşısında n-dir. N-i vururuq 2-yə. Deməli, burada oksigen sayı 2n-dir. Burada da n+ suyun qarşısındakı n+1 oksigen indeksi 1-ə vuranda n+1 eləyir. Və 2n-lə n+1-i toplayanda eləyir 3n+1.
İndi oksijenin emsalına ise yazırıq 3m plus 1 bölü 2. Niye bölü 2 yazdı? Axı burada oksijenin indeksinde 2 var. Ona göre de demeli oksijenin de emsalı 3m plus 1 bölü 2. Mesela bak bu düstur bize bazı mesele hallerinde lazım olacak. İndi biz bu bölüm mesela alkanların alınmasıdır. Fiziki ve kimyevi hastalarına ait test toplusundan testlerin izahında görürsünüz ki bazı meselelerde bak bu düstur bize lazım olacak. Sonra alkanların kimyevi hastalarına dedik ki alkanlar parçalanma reaksiyalarına da daxil olur. Mesela metanın müxtəlif temperaturlarda parçalanmaları var ki, məsələn 550-600 Celsius dərəcədə məsələn parçalanır. CH4 və H2 etilen deyirlər buna. Məsələn 1500 dərəcədə metan parçalandıqda alınır. Deməli asetilen CH2 və H2. Məsələn T böyükdür 1000 dərəcədə isə metan parçalanır karbon ve H2. Veyahut CH6 etanın da bak bu kaydada parçalanmasından alınır CH4 ve H2. Demeli alkanların kimyevi xassələrindən de bura kadar. Bizim növbəti dersimizdə alkanların alınmasıdır. Fiziki ve kimyevi xassələrinə ait topludan testlerin izahı olacaq. Dersimiz bura qədər. Sağ olun. Növbəti dersimizdə görüşənədək.